Mənim şikayətim həkim 3 ayda ölürəm belimin ağrısından. Belimin ağrısı vurur qıçıma, yandırır. Bax burada yandırır, elə bir sancılanırsan. Sonra burada qatlanacaq var ey bura. Öldürür məni. Belim çox möhkəm ağrıyırdı. Ölürdüm 3 ayda ölürəm. Ağrı kəsənlər vurdurmaqdan tay ölmüşəm. Deməli, sizin belinizdə, baxın, bu 4-cü fəqərlə 5-ci fəqər arasında yırtıq var. Bu diskiniz qaralıb və ayağa gələn sinirləri sıxır. Eyni zamanda burada sizin onurğa kanalınız daralıb. Bu daraldığına görə sizin ayağınıza gələn sinir zəifləyir, sıxılır. Ona görə gəzə bilmirsiniz. Bəli. Ona görə də mütləq bir şəkildə həmin bu nahiyədə mikrocərrahi vasitəsi 10-15 dəqiqəsində qırıcanız götürüləcək və onurğa kanalınız genişləndiriləcək. Həkim, əllərim qızıldı. Neçə ildir mənim belim ağrıyır. Həkimi mən tapa bilmirdim, həqiqətən. İndi yaxşıyam, ağrılarım azalıb. Deyirdi, deyirdi qrija xəstəliyi pisdir də, əməliyyat olunda adam əlil olur. Mən şükür Allaha, indi lap yaxşıyam. Yaxşı ki, həkimimi seçdim, düz seçdim. Demək, 15 dəqiqəlik əməliyyatla... Neçə il ağrılarım son oldu da. Neçə il ağrılarım son oldu. Şükür. Şükür.